edilmiş ərazilərin azad edilməsi zəruridir. Bunu İranın ali lideri Ayətullah Seyid Əli Xamneyi deyib. Azərbaycanın Ermənistan tərəfindən işğal olunmuş ərazilərinin hamısı azad olunmalıdır və bütün bu ərazilər Azərbaycana qaytarılmalıdır. İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyi belə bir açıqlamayla çıxış edib. Ermənistan işğal etdiyi bütün Azərbaycan ərazilərini Azərbaycana qaytarmalıdır. Bunu İranın ali rəhbəri Ayətullah Əli Xamneyi bugünkü müraciətində bildirib. İranın ali rəhbəri deyib ki, bununla da Azərbaycan əraziləri işğaldan azad edilməlidir. Ayətullah Əli Xamneyi həmçinin beynəlxalq sərhədlərə riayət olunmasının zəruriliyini vurğulayıb. Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş ərazilərinin hamısı azad olunmalıdır və bütün bu ərazilər Azərbaycana qaytarılmalıdır. İranın ali rəhbəri Ayətullah Seyid Əli Xamneyi belə bir bəyanat səsləndirib. Ermənistan işğal etdiyi Azərbaycanın bütün ərazilərini Azərbaycana qaytarmalıdır. Bunu İranın dini lideri Ayətullah Seyid Əli Xamneyi bugünkü müraciətində bildirib. Onun sözlərinə görə Azərbaycan əraziləri işğaldan azad edilməlidir. Xamneyi əlavə edib ki, beynəlxalq sərhədlərə riayət olunması zəruridir. İran bizim dost, qardaş ülkəmizdir. O zaman bunu açıq edilməliyəm. İran topçuları hətta müdaxilə edir. Onların müdaxiləsi olmasaydı 400 min insanın belki bir sağ qalmayacaq.